Salamlar. Bu video vaxtının qədrini bilən bütün tədris işçiləri üçündür. Əgər vaxtınız sizin üçün dəyərlidirsə və həmin vaxt dərsinizdə daha məhsuldar işləyib və daha çox iş görmək istəyirsinizsə, bu videonu sona qədər izləyin. Yox, əgər vaxtınız boldusa və hər şeyə vaxtınızın çatacağını düşünürsüzsə, o zaman elə videonu burdadır bağlayın və YouTube sərvənnizə necə deyirlər davam edin. Biz isə vaxtının qədrini bilənlərlə videomuza davam edək. Əvvəla qeyd eləyim ki, bu videoda sizə təqdim eləyəcəyim cədvəl əslində müəllimlər üçün Excel adlı bir təlim paketi çərçivəsində sizə təqdim olunmalı idi. Lakin təəssüf ki, bu təlim paketinin bir təlim olaraq təqdim olunmasında müəyyən gecikmələr olduğu üçün və yeni tədris ili də artıq qapıda olduğu üçün mən düşündüm ki, təlim qalsın gələn ilə, amma biz məhsulumuzu artıq Müəllim ictimaiyyətinə təqdim eləyək. Çünki Henry Fordun çox sevdiyim bir sözü var. Sən insanların nə istədiyini sorsaysan, onlar sənə maşın deməyəcəydilər. Yəni avtomobil deməyəcəydilər, daha sürətli ot arabaları deyəcəydilər. Və Henry Fordu rəhbər tutaraq deyirəm ki, əgər bu videonu sona qədər izləmədən bu məsələ haqqında fikrə sahib olmaq istəyirsinizsə, bir qədər yanılacaqsınız. Məsələmiz odur ki, biz bu məhsulu sentyabr ayının 15-inə qədər təqdim edirik, çünki bütün il ərzində müəllim bütün siniflərdə apardığı fəaliyyətin nəticələrini əgər bu Excel faylının içərisinə topluyursa, yarım ilin sonunda və ümumiyyətlə illik proqramın sonunda digər müəllimlərin müxtəlif işlərə sərf etdiyi vaxtı Həmin o müəllim artıq sərf etmir. Yəni onun işlərinin mən deyərdim ki, bir 60-70%-ni artıq Excel hazır şəkildə yerinə yetirmiş olur. Qalan 30-40%-də isə siz il arzında yerinə yetirmiş olursuz. Yəni bu cədvəli dolduraraq və yerdə qalan çox cüzi bir vaxtı ki, bunu da Hazır nəticələri jurnala köçürərək sərf edirsiniz. Və ikinci bir məsələ də var ki, həm hesablayıb, həm də nəticəni jurnala köçürmək sizin səhv etməyinizə gətirib çıxarır ki, bu səhvlər də həmza tanış olan jurnalda qəralamalara, qiymət sürüşmələrinə, bal dəyişikliklərinə və s. vəsailərə səbəb olur. Bütün bu hallardan qaçmaq üçün, yəni bütün bu hallardan özünüzü sığortalamaq üçün sizə ekranda gördüyünüz kimi bir Excel cədvəli lazımdır. Bu Excel cədvəli deyil, əslində bir Excel faylıdır, içində müxtəlif cədvəllər var və bu cədvəllər inteqrasiya olunmuş formada fəaliyyət göstərir. Bir müəllimə il arzında görəcəyi işi stimullaşdırmaq və əlavə vaxt itkisinin qarşısını almaq üçün mənim tərəfimdən tərtib olunub hazırlanmışdır. Mən bu təlim paketini, yəni müəllimlər üçün Excel təlim paketini elan edəndə belə bir müxalifətlə qarşılaşdım ki, onsuz da Excel bu vaxta qədər çox fərqli məcralarda keçilib və dilə gətirilib. Müəllimlər üçün Excel deyə belə bir təlim paketinə niyə ehtiyac var idi? Məsələn, arasında ki, Excel o qədər geniş bir proqramdır ki, kimsə mən Exceli bilirəm deyirsə, hardasa müəyyən bir e, səfe yol verir. Çünki Exceli e, tam dərinlikləri ilə heç Excelin özünü yaradanlar belə bilmirlər. Yəni Excel o qədər böyük bir proqramdır. Mən isə nə etdim? Excel-li imkanlarını müəllimlərimizin E, belə điyə ehtiyaclarına uyğun şəkildə yenidən formalaşdırdım və bunu bir təlim paketi halına saldım. Yenə deyirəm, təlim paketini hal-hazırda biz təqdim edə bilmirik, müəyyən səbəblər var. O səbəblərin aradan qalxacağı günə qədər təlim paketi gözləyir. Lakin həmin təlim paketi nəticəsində ərsiyə gələcək məhsulu mən sizə rahat şəkildə təqdim edə bilərəm. Və bu məhsulla gəlin ilk öncə tanış olaq. Bu məhsulun ilk səhifəsində sizin dərs cədvəliniz yer alır. Yəni burada həftənin günləri, hansı məktəbdə işlədiyiniz yer alır və aşağıda isə dərs saatlarınız. Və bu sizə bir növ bütün həftəlik işinizi planlaşdırmağa kömək eləyir. Yəni həftənin hansı günü, hansı dərs saatında hansı məktəbin hansı sinifində olacağınızı artıq əvvəlcədən bilirsiniz. Və planlaşdırma çox əhəmiylidir, çünki beynimizi artıq yüktən xilas edir və biz lazım olan işlərə daha çox fokuslana bilərik. Cədvəlin aşağı hissəsində isə müxtəlif saatlar var və bu saatlarda harda olacağınız, məsəl üçün əlavə dərs məşğələləriniz və ya hər hansı bir görüşləriniz varsa, onları belə burada qeyd edə bilərsiniz. Yəni bu cədvəl sizin həftəlik iş qrafikinizdir və bundan bu şəkildə istifadə etmək olar. İkinci hissə daha çox ə, məktəb rəhbərliyini, yəni ə, direktor məmurlərini maraqlandırır. Burada fikir versəz görərsiz ki, Siniflər var burada. Bir də həftənin günləri var. Bunların adlarını dəyişdirə bilirsiz və burdan aşağı hissəyə gəlirsiniz. Burada fikir verisinizsə. Baxın. Burada bir qədər aşağı hissədə güncə gəlmək istəyirəm. Burada fənlər bölməsi var. Bu fənlər bölməsində fənlərin adlarını yazırsınız. E, məsəl üçün kimya adımı, fizika adımı, bioloji adımı və s. Burada isə bu hissədə isə siz yuxarı hissədə nə yazmısınızsa, dəyəni buradan məsəl üçün yazmısınızsınız ki istə A və bu avtomatik olaraq gəlib aşağı hissədə də öz əksini tapır. Və bu nə deməkdir? Bu sizin seçdiyiniz fənni başlayır cədvəlin xanalarında axtarmağa. Yəni ki, məsəl üçün siz bura yazırsızsa ki, kimya və bu 7A-nın neçə saat kimya dərsi keçdiyini özü hesablayır. Dərs cədvəlini qurar kənə təsəvvür edirsiniz ki, bir bura kimya yazmısınız, bir də gəlib ö, bura bir kimya yazmısınız bu şəkildə. Bu avtomatik olaraq sizə onun sayını hesablayır və 7-ci sinifində 2 saat kimya olduğunu deyir. Eyni şəkildə, məsəl üçün xarici dil fəni varsa, indi xarici dillərdə 2-dir. E, ya da gəlin yani xarici dildə özümüzü yormayaq. Məsəl üçün yazaq ki, fizika. Fizika yazdık və çıxdıq yuxarı. Burada yazdık, məsəl üçün bir fizikanı bura verdik və bir fizikanı da gətirdik, məsəl üçün bura verdik. Yazdıq ki, fizika O bu avtomatik olaraq yenə də fizikanın saatlarında hesabladı, onu da iki çıxartdı. Və bu sizi hansı əziyyətdən xilas edir? Bütün cədvəli başdan axıra qədər gəzib hər bir fənnin seta uyğun olub olmadığını yoxlama problemindən direktor məvillərimizi xilas edir. Yəni siz sadəcə ə, dərs cədvəlini uyğun formada qurursuz. Hər bir fənnin bütün həftə ərzində neçə saat keçildiyini isə cədvəl özü hesablayır və sonda sizə təqdim edir. Onun sonra növbəti hissəmiz illik təqvimdir. İllik təqvim də çox maraqlıdır. İllik təqvimdə əslində nə baş verir? Burada siniflər var. Məsəl üçün müxtəlif siniflərimiz var burada. 7C, D, 8A, 8B. İndi hər bir müəllimin öz sinifi var. Bu aidən məsələdir. Bir də hər bir sinif üçün dərs günlərini siyahıdan seçməyinizi istəyir. Məsəl üçün 7C-nin ə belə deyək də əvvəlcə bunları gəlin birinci boşaldaq çünki həftənin digər günləri dərs yoxdur. Bunların hamısını boş qoyursunuz. Məsəl üçün 3-cü gündə sizin 7-ci sinifə dərsiniz olmalı idi. Digər günləri boşaldıb 3-cü günə dərs saxlayırsınız və bu şəkildə edirsiniz. Ondan sonra 8-ci sinifdə həftədə tətaq ki 2 saat dərsiniz var və bu dərsləriniz 1-ci və 3-cü günlərdir. 2-ci günü boşaldırsınız və 4-cü günü də yenə boş verirsiniz və 5-ci günü də poş verirsiniz bu şəkildə gedir. Və bu nəyidir? Əslində bu cədvəlin etdiyi tam olaraq nədir? Bütün il ərzində, yəni sentyabrın 15-indən tutmuş iyun ayının 15-inə qədər həmin sinifin dərslərinin sizə bir siyasətini çıxarır. Yəni, məsəl üçün 7C-nin dərsləri sentyabrın 20-si, sentyabrın 27-si vəsaitə vəsaitə bu günlərdə davam eləyir və bunu il boyu hesablaya bilər. 8A-nın dərsləri isə məsəl üçün sentyabrın 18-i, -si, sentyabrın 20-si, sentyabrın 25-i, 27-si olur. Deyə bilərsiniz ki, burada işimiz necə anlaşmış olur ki, işimiz belə anlaşmış olur ki, əgər biz burada gəlsək bu 8B sinifinin üzərinə və burdan bütün xanaları boşaldıb desəm ki, dərs Və okey vursam, o zaman 8, eee, bir də üz istəyirəm. Mən 8B-yə etdim onu. Çox-çox üz istəyirəm. Mən onu 8A-ya etməli idim, çünki üstündə işlədiyim 8A idi. Okey vursam və bu gördüyünüz tarixlər 8A sinifinin dərsi olan tarixlərdir. Yəni ki, sentyabrın 18-i, 20-si, 25-i, 27-si və bunları götürüb bu şəkildə planınıza və ya sonra da jurnalınıza köçürə bilərsiniz. Yəni bir növ bu cədvəl sizə bütün il ərzində hər hansı bir sinifin hansı günlərdə dərsə olacağını müəyyən etməyinizə imkan verir. Düşünə bilərsiniz ki, bəs bayram günləri, tətil günləri bunlar burda nəzərə alınırmı? Bəli, bunlarda nəzərə alınır siz bayram kalendarınızı qarşınıza qoyub əvvəlcə bu cədvəldəki bayram günlərini çıxardırsınız. Bunları mən burdan əlavə edə bilmirəm çünki elə bayram günləri var ki, onlara Nazirlik ilin ortasında qərar verir ki və ya Nazirlər Kabineti qərar verir ki, iş və qeyri-iş günlərinin yeri dəyişiləcək. Ona görə də mən bunları burda nəzərə ala bilmirəm. Bunları sonradan özünüz nəzərə almalısınız ki, yəni məsəl üçün məsəl üçün deyək 2 oktyabrda Məsələn, 18 oktyabrda mənim dərsim var, amma həmin gün dərs yoxdur. O zaman onu mən özüm siyahıdan uzaqlaşdırmalıyam. Yəni bu cədvəlində sizə köməyi bunlardan ibarət. Onun sonra növbəti cədvəlimiz hesabat cədvəlidir. Bu hesabat cədvəli çox möhtəşəm bir cədvəldir. Bu cədvəl sizə müxtəlif sinifləri müqayisəli şəkildə təhlil etməyə imkan verir. Yəni burada fikir versəz görərsiniz ki, burada siniflər var. 8A, 8B, 8C. Burada diaqnostik balları, burada KSQ balları və s. və s. hamısı görünür. Və bunun nəticəsi olaraq siz burdakı qrafiklərdə hər bir sinifin bütün il ərzində necə fəaliyyət göstərdiyini izleyebilirsiniz. Yani müşahid, müşahideler aparabilirsiniz. Ve bu grafikleri tekrar özünüz e, belediyede yenilemekle, yani Yenidən qruplaşdırmaqla daha fərqli nəticələri də ekrana verə bilərsiniz. Bu sizə harda lazım olur? Bu sizə ən çox lazım olur valdeyil icazalarında bütün auditoriya üçün təqdimatın verilməsində. Çünki burada ən böyük əziyyət orada çəkirik ki, əlimizdə bir vərəq olur və o vərəqdə axtarırıq ki, hansı sinifdə nəticə nə idi. Amma hər şey burada avtomatik şəkildə toplanlanda onları göstərmək, təqdim etmək də təbii ki, daha asan olur. Və daha bir gözəlliyi qeyd eləyim ki, bu qiymətləri Yəni bu KSQ və BSG-lərin qiymətlərini bura siz əllə daxil eləmirsiniz. Bu qiymətlər hər bir sinifin KSQ və BSG-lərinin orta nəticəsi olaraq bu cədvələ kənardan gəlir. Yəni ki, bu cədvəlin hər bir xanasındakı qiymət əslində hər bir sinifin e, səhifəsindən gəlir. Yəni ki, siz bunları bura yazmırsınız. Bu sinifləri işlədikcə avtomatik olaraq özləri gəlib burada uyğun yerlərinə yerləşirlər. O zaman gəlin siniflərə baxaq. Siniflərdə vəziyyət necədir? Məsəl üçün siz burada bir sinifin, eee, beləlikdə e, cədvəlini görə bilərsiniz, datalarını görə bilərsiniz bu sinfin. Burada ilk öncə şagirdlərə kodlar vermək olar. Məsəl üçün mən qiymətləndirmədə kod metodundan istifadə etdiyim üçün məndə burada kodlar var. Kodlardan istifadə etmirsiniz də, yəni elektron qiymətləndirmə deyilsə sizdə, o zaman lazım deyil. Yəni buna fikir verməyə bilərsiniz. Buna sadəcə sıra nömrəsi də qoya bilərsiniz. Bu problem bir şey deyil. Burada şagirdin qız və ya oğlan olduğunu göstərən qadın və kişi indeksləməsi var. Ki sonradan bu qız-oğlan sayının təyinində istifadə olunacaq. Ondan sonra şagirdlərimizin adı, soyadı var. Onların diaqnostikdə topladıqları bal və qiymətləri var. Bu cədvəl çox mükəmməl bir cədvəldir. Niyə desəniz, çünki həm burada cədvəl özü ə, dataların analitikasına aparır. Yəni irəliyişləri və gerilişləri müəyyən edir. Həm də ki, əgər siz bu hissəyə fikir versəniz, bu hissəyə burada yaxınlaşsıraz, görərsiz ki, şagirdin balının necə dəyişilməyini də buradan müşahidə eləyə bilərik. Yəni şagird Üseybə bal alır, daha Üseybə bal alır, balı düşür, lapaşağı düşür, sonra qalxır və s. Yəni şagirdin bütün illik nəticəsi bir növ sonda qrafik və barqraflar şəklində təsvir olunur. Və bu xanada isə şagird digər şagirdlərlə müqayisə olunur və ümumiyyətlə şagirdlərin öz aralarındakı müqayisə də avtomatik olaraq aparılmış olur. Yəni siz e, valideynə, məsəl üçün bu hissəni göstərəndə valideyn yorulur. Yəni bütün bu məlumatları analiz etməlidir və bir nəticəyə gəlməlidir. Bu yorucu bir prosesdir. Amma siz sadəcə olaraq gəlib bu qrafikin bu hissəsini göstərəndə valideyn başa düşür ki, hə, deməli övladım ilə Biraz zəif başlayıb, sonra enerjisi yüksəldi, sonra düşüb, heç oxumayıb, sonra qalxıb, sonra bu şəkildə davam eləyib. Yəni bunu hər bir şagird üçün bizim cədvəlimiz özə eləyir. Yəni siz bununla özünüzü yormursunuz. Siz sadəcə balları daxil edirsiniz. Baxın, fikir verirsinizmi? Yəni qiymətləri də demirəm, balları. Çünki cədvəl elə qurulub ki, siz balı daxil etdiyiniz an qiyməti özü hesablayır. Məsəl üçün Cahid Tağıyevinə görə balı 85-dirsə, qiymətini avtomatik olaraq 5 verir. Yəni o 5-i siz özünüz düşünüb yazmırsınız. Məsəl üçün əgər ə, ikincidən balı 68-dirsə, bunu avtomatik olaraq 4 verir. Yəni ki, sizin görəcəyiniz işi maksimum şəkildə azaltmışıq bu cədvəli hazırlayarkən ki, siz ə, bu cədvəli istifadə eləyərək vaxtınızı maksimum, amma maksimum qənaət edəyəsiniz. Bütün il ərzində bu cədvəlin sütunlarını bir-bir doldurursunuz. Məsəl üçün keçəgə biri keçirdiniz, balları bura daxil eləyin. Keçəgə 2 keçirdiniz, balları bura daxil eləyin. Yarımillik gələndə yarımilliklər özü hesablayır. Yəni burada da düstur təyin olunub. Yəni hər şeyi özü hesablayır. İkinci yarımildə yenə özü çıxarır və nəticədə illik qiyməti də yenə özü müəyyən eləyir sizin üçün. Yəni sizin burada edəcəyiniz başqa bir şey qalmır. Ondan sonra cədvəlin aşağı hissəsinə gəlirik. Cədvəlin aşağı hissəsində fikir verirsiz sizə Burda sinif üzrə orta bal var və bu orta bal hər bir KSQ və BSQ üçün tapılır və bunlar da sonradan bayaq ki cədvəl göstərdim sizə, ora göndərilir və orada siniflərin müqayisəsi aparılmağa başlayır. Yəni ki, siz bu cədvəldə əgər sinifdəki şagirdlərin müqayisəsini aparırsınızsa, digər cədvəldə sinifdəki şagirdlərin yox, siniflərin bir-biri ilə müqayisəsini apara bilərsiniz. Yəni bu da ə, sizə əlavə imkanlar kazandırmış olur. Vaxta qənaət etməklə yanaşır. Bundan sonra cədvəl özü avtomatik olaraq qızları və oğlanları sayır. Yəni bu sayma işlərinin heç birini siz eləmişsiz. Cədvəl e, sinifdə neçə şagird olduğunu özü təyin eləyir. 5 alan şagirdlərin sayını özü sayır. 2 alanları, 4 alanları, 3 alanları özü sayır. Sinifin keyfiyyət faizini özü hesablayır. İndi burada 5% çıxıb çünki digər xanalar hamısı boşdur ona görə. Sinifin zəmaniyyət faizini də özü hesablayır. Və sizlən ilin sonunda tələb olunan tək şey bu məlumatları götürüb hər hansı bir bir deyək də ə, sənədə yerləşdirmək və onu da o şəkildə çap etməkdir. Və burada digər səhifələri görə bilərsiniz. Digər bütün səhifələr sinif səhifələridir. Hamısı bunlarla oxşar şəkildə qurulub. Hansının içeriyi eynidir, içərisi eynidir, lakin xanalar boşdur. Siz sinif siyahınızı topladıqdan sonra o sinif siyahısını gətirib buraya yerləşdirirsiniz ə qadın və ya kişi hissəsində burda qeydlərinizi aparırsınız və ondan sonra sadəcə olaraq hər summativdə bu cədvəli açıb, yəni bu Excel-i açıb summativ qiymətini bura daxil edirsiniz. Və bütün ividin sonunda hər kəs kalkulyatorda bal vurub, bölüb, toplayıb çıxarkən, siz Excelin sizə verdiyi imkanlardan istifadə edib, hazır balları, hazır qiymətləri jurnala köçürürsüz və bununla da məsələ həll olur. Və ya hər kəs vərəqdən şagirdlər haqqında məlumat oxuyarkən, siz sadəcə bu Exceli proyektorla ekrana nümayiş etdirirsiniz və valideynlər özləri baxırlar ki, hər bir şagirdin il arzındakı fəaliyyəti necə təşkil olunub. Belə Bir daha qeyd eləyirəm ki, əslində bu faylın necə yaradılması və necə hazırlanması ilə bağlı bizim bir təlim paketimiz olmalı idi. Təlim paketimizin adı müəllimlər üçün əkseli idi. Bu təlim paketi bu il arzında, eee, bələdiyyə ə çatdıra bilmədi. Əslində mən tərəfdən bir problem yoxdur. Burada bəzi politik məsələlər var, əslində belə deyək. Çünki bütün təhsil materialları, bütün video çəkilər, hətta hər günün slaydı, yəni hər şey məndə hazırdır. Sadəcə olaraq ə, təlimin bir təlim olaraq ə, təqdim olunmasında müəyyən çətinliklər var. Onları da ümid eləyirik ki, gələn tədris ilinə qədər həll eləyəcək. Lakin bu tədris ilində mən sizin əlinizi boş qoymamaq üçün, yəni sizi işlərin qarşısında aciz qoymamaq üçün sizə belə bir cədvəl təqdim edirəm. Bu cədvəli götürərək, yəni əldə edərək bütün işlərinizi maksimum şəkildə asanlaşdıra bilərsiniz. Cədvəlin e, formasının pozulmasına görə narahat olmayın, çünki cədvəldə hücrələr Ə, belə deyək də qorunur. Yəni təsadüfən hər hansı bir düsturu və ya funksiyanı silmək kimi bir narahatlığınız olmasın. Bu heç vaxt baş verə bilməz. Çünki hər bir düsturlu xananı mən ə, belə deyək də protection qoymuşam və ora təsadüfən belə olsa dəyişdirə biləyə bilmirsiniz. Və daha gözəli faylın özü də parolla qorunur. Məsələn, əgər mən bu faylı belə deyək bağlasam, Excel faylını bağlasam, ə, buna bir save deyək qalsın. Bu Excel faylını bağlasam və təzədən gəlib həmin Excel faylını açsam, məsəl üçün şagirdlər bu Excel faylını açıb qiymətlərini dəyişdirmək haqqında fikirləşə bilərlər. Bu da mümkündür. Burada isə sizdən parol istənilir. Öz parolunuzu daxil edirsiniz, ondan sonra fayl açılır və əminlik e, yaranır ki, heç kim bu fayla sizdən əvvəl daxil olmayıb və müdaxilə etməyib. Bu şəkildə ümid edirəm ki, bu ıı, resursumuz bütün müəllimlərimiz üçün yeni tədris ilində faydalı olar, faydasını görün. Bu dünyada ən dəyərli şey vaxtdır. Çalışın, vaxtınızı boş-boş lazım sizdə sərf etəməyin. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.